Bismillahirrahmanirrahim. Hər birinizə salamlayırıq. Allah Taala ibadət və itaatlərinizi ali dərəcədə qəbul etsin inşallah Taala. Fərqləmir. Bir heyvan olsun, hər hansı bir bitki olsun və insan olsun, hər hansı bir canlı əbəs yerə heç bir faydası olmadan, heç bir zərəri toxunmadan qətlə yetirmək, əlbəttə insan ona görə cavab verəcək və hətta həzət peyğəmbərdən bu barədə hədis nəql olunur ki, həzətə rəsulullah buyurur ki, bir heyvanı əbəs yerə öldürmək, yəni heç bir təhlükə yaratmadan öldür, öldürən bir insan qiyamət günündə həmin o heyvan öz qatirindən Allah'a şikayət edəcək. Ona görə biz o zaman bir heyvanı öldürmək barədə o zaman qərar verə bilərik ki, o heyvana insana zərəri var və zərərli olmağı bir kənara və həmin anda bizə ehtimal veririk və bu ehtimalımız ağıllı insanların nəzərində, düşünən insanların nəzərində bir çəkisi olsun ki, məsələn, həqiqətən insan yəqin bilsin ki, inansın ki, bəli, bu heyvan mənə zərər vuracaq. O zaman o heyvanı qətli ilə yetirmək belə desək, onlar öldürmək olar. Amma əgər hər hansı bir heyvandır, fərqləmir, ilan da və ya digər bir heyvandır, əgər insana zərəri toxunmursa, yəni insanla heç bir aidiyyəti yoxdursa və zərəri toxunacağına da ehtimal belə vermirsə, yəni onu öldürmək olmaz. Və təbii ki, yenə deyirik, o zaman öldürmək. Olar ki, ehtimal verilir ki, insan o zərər vuracaq. Qeyrə halda isə Onu öldürmək, heyvan öldürmək olmaz, icazəli deyil.